Sənin atın elə dağ keçisi olar inşallah ki. İndi biz Məkkədür, Mədənədür, Kərbəldür, qəşən yapmışdır. Kərbəldən Nəcəfən
Həsrinin çöhrəsi mən oldu tamam. Ben zəyəm Mehridür əxşanə əlişi əsir Yoxdur bilim Yoxdur bir qorxusu ya Hər küsü bir kəsdən ol Eşkinə mən danə əliyyəşiyə südü nəşrin Nəşrin kəmbər sultan Nəşrin kəmbər hacı Bu kəramin sözüdür Kim aman verməsə şeytanə əliyyəşiyə südü Əliyyəşiyə südü Ben aşıkım, sevilmişim.
eşk ilə sevilmişəm. Hacı, bir 19 il bundan qabaq sənin sözlərdə bir mahnı yazdı, oxudum. Elə Azərbaycanda mən də onu ilə sevilmişəm. Təqvaldə mükəmməl olan canı gəlirdi. Güneş tek kalır hülya
odur gelişen. Rübaharın, rübaharın el adı dində şuarın. Əridir cismində canı, əridir şöhrəti şanı. O mənə bir imandır, o vücudində kitandır. Üzüdür çünkə hitaba, gözüdür qatili Qur'an. Sözüdür ayı sübha, bir adı heydər kərra. Birisi sahibi əsra, əridir beyni məharı. Əridir səhni məralı, kimə hər verdir bu hüsni. Ki olan mənli cəmalda, hanı bir kimsə belə mənli kəmalda. Əl üçün dəsti xunadır, yolu bu rahi hüdadır. Adı binar ədəbadır, nərəm aldır onu dərk etməyə millət. Axı bu cümlə cəhanə, onu zümrə gələ bilməz. Daha dünyaya belə hali təbiyyət, belə qismət, belə qüdrət, belə zilət. Hanı bir kəsdə bəşərdə dayanırdı bəşəri. Yetmədiyi ən uca yerdə sayaram məsmin emirdə. O sənin kâr-ı cəhandır, o hökümdar-ı zamandır. O şəhidin imandır, o nəhi övcü səmadır. O günü bağlı nübüvvət, o elə kâr-ı səhadır. O elə məhr-ü vəfadır, ki deyil misminə uyğun. Yazıla bin beləməz bu, axı kimdir Hacı Sultan deyə tərifi qonuşur. Bu yəqindir ki olurdur, olanır bu əhlinin eşki məyanə. Eşiyyət əhli zəmanə, belə ziyyəti kəmanə. Yetişə bəsti imanə, əlidir, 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 əlidir. Məlif hududlarını qəsb eləməyir, bu da torpağı qəsb eləyirsən. Adamın təxəllüsündür bəzilanda qəsb eləyirlər. Bəncə, haqqı görək qəsb eləməyirsən. Sən yaxşısan, Allah səni saxlasın. Destan da yaxşıdır, köməkçilərin də yaxşıdır, qrup da deyirlər. Və Allah kərbələrini saxlın, nurani insanlar saxlar. Allah suzan uzun vücud, bir dənə hədis deyəcəksən. Hədis zəhmət çəkmin, əyləşin. Qısa bir hədis deyəm, İmam Əlidən ki, oxuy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 
Şahın haqqında bir şeir yazır. Şah Abbasın dövrü olur. Bir afarın sözü xiridarına təqdim edirlər və afarıcaq bir şeiri şah üçün olmayacaq. Gəlir şahın qapısında diyanır, yazılır növbəyə, bir şahı ne istəyirsən? Bir şahı deyir ki, İmam Əli haqqında bir şeir yazmışam, onu gəlmişəm oxumağa olursun. Deyir ki, çağır gəlsin. Şah Abbas ayı səfərlərin şahıdır. Gəlir, girir, deyir, oxu şeirini. Oxuyur, qəsirlər ilə qulaq alsın. Onları feysiyan bulur ki, təhbil alır söz ki. Qalxır ayına deyir, boyun bu kişinin tərəziyə, özü ağırlığında bura hızır verir. Rezidir. Qoyurlar bunu tərəziyə, özü ağırlığınızı getirir. Bir dəni şair olur, bəlkə mənim kim olur, belə də. Şimdi canlar filan, şair gelir, İmam Əlidən oxuyur. Şah Abbas buna
Özü haqqında qızı verdi, ona mən də yazıram hələ İmam Əlidən. Gedib bir dənə mən də yazıb aparıb oxuyayım. Gəlir yazı, gəlir saraya. Şahın üçün bir şah sarayda yoxdur ki. Şah səyahətdədir. Heyvanlar aləminə seyrə çıxır tamaşaya. Burada yoxdur. Duyan nə ola ki, burada da var. Şah, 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 hər yerdə şah. Gəlir, həmin yerdə tapır şahı, bir padişah sağ olsun, bir şey yazmışam İmam Əli haqqında. Gətirmişəm sənin üçün oxuyayım. Qulaq asır, gülab yaxşı, şərait yaradır, oxuyayım. Oxuyayım, qulaq asır, rezəkləri yorulsun, deyir, çox sağ ol, sağ ol, şimdi yola yetsin şahidi. Deyir, hələ bu, boş, deyir ki, bəs deyir, eşitdir filan, kes gəlib İmam Əlidən oxuyayım, sən ona mükafat verəmsin, deyir, düzdür. Bu gəlmişdi saraya xəzinə üstünə. Xəzinədən apar, deyir, burada, burada səyahətdir, burada nə var xəzinə, yox, mən sənə verim burada. Bəs, hazırlayacaq mən sizə, hörmət edəcək, Mindur Şah Abbas deyir. Bir dəfə də gedir, əlinin özündən alır, basır burada, ya, İmam Əli başladır. Bir dəfə gedir, mükafatınızı İmam Əlinin özündən alır. Bu şairə təhsil edir, durmuyor. Gedir düz Necəfə, Həzrət İmam Əlinin qəlbini Necəfə Əşrəfə. Gedir düz Necəfə Əşrəfə, İmam Əlinin qəlbini ziyaret edir, gəlmişəm. Filan şeyi oxumuşam, Şah Abbas mənim. Mükafat vermedi, dedi ki, yerim sənə özünə baxdım. Gelmeyeceğim burada, yatıp kalacağım, 40 gün burada. Mənə mükafatımı verdim. Deyir ki, yatır, İmam Əli girir yuxusuna gecə. Deyir ona ki, İmam Əli ki, deyir, bəs buna görə gelmişim. Deyir ki, filan adresə, filan imarəti babamda, deyən, çapıra, burada bir şəxs var, sən mükafatı verirsin, hürmət edirsin. Burada durur, girir, yuxudan, gəlir həmin gəlir, orada saray, əskərlər, qorxçular, hər bir giyimdə falan deyir ki, sənə bura saraydı bura, tutanlar mənə həbsə deyənə qorxdur. Gedmir, deyir ki, gəl yatır. Gecə gəlir İmam Əli girir, deyir, nə olur be, sən mən, dedir, qorxdur burada əskərlər var, deyir ki, sənə deyir ki, sənə heç kim dişi olmayacaq, səndə soğuklar yox. Sən imam göndərdi, ged. Neysə, üç dəfə gedir, qorxur deyir, üçüncü dəfə də İmam qəzərləri yuxuda bunun üçün gəlir, gəlir, keçir əsgərlər, onu görür, çox soruşmur, ondan kimsə, hali verirsə. Yoxlamazam, yox, keçir əsgərlər, düz sarayın qabağını görür, məhləbini bir dənə axsaqqal kişi diyanır, bu yana gedir, bir yana gəlir, bu yana uzaqdan görür, var gələni işi. Baxır, bir dən görür mü? Görəm ki, belə ölür, ay, ben qatılı, haqlısan, sənin gözləyən məndə əmanət var, sənə çatıcı. Biz sənə bilirdin, mən gələcəm. Haqdan biz, mən haqdan tanımsayım, mən necə, hələ danışmam ki, mən. Dedi, səni göndərən kişiyim, üç gündür məni burada saxlayayım. Salam Aliq. Əhsən, əhsən, mənim görə izləyə olsun. Üç gündür məni burada saxlayayım ki, gəlincə əmanət gəlcələ parlaya. Məndə bir də əmanət var, bir ara ona bizim demizdə üzik verir. Ən çox bu üzik kimya olur, yəni onun qiyməti elə bir üzik olur ki, ona qiymət olur. Xırdalandı, zıxırdalanır. Ona görə də baxır, ona deyir, alır, çox qiymətli olur. Lölü olur, lölü. Fizoli deyir, hazin deyir, gəncində deyir, əslahıdır, hər əmçəkib, dişdə deyir, istanəm ilmində o, hər əslahıdır. Olmayan qəvvaz, bəhri, mərifət, arif deyir, kimsə də fərki bir təndir, lölü, şəhbazdır. Sözün də bərəkəti bu, lölünün bərəkəti, ən qiymətli lölüdür, daş-daşların içində. Deyir, yox, heç bu, alır, şah, deyir, bu mənə layiqdir özünə. Bu mənə layiqdir, apa bərcəm, şaha layiq, şaha basıq almışam, əlidən almışam. Götürür, gəlir, şahın üzrünə, deyir, gəlir, şahın gəlir. Deyir, demədir, mənə gəlir, Allah o mənə, gəlir, almışam bu. Gəlir, almışam, götürür, əzi, baxıb görəm, mənə layiqdir, şaha layiqdir, çox qiymətli. Şah Abbas alın, oğuzuna bulan da sərdaf oldu, zəhkər oldu da bizim kim olmayıbdaydı. Baxın, deyir, mən bütün xəzinələrimi hamısını yıxsan, bu ondan qiymətlidir. Götürür tarzını, götürür çıxardır başından, bunu qoyur tarzının üstündə. Deyir, bu ələ İmam Əlinin özünə layıldı, aparmasın əlindən, tarzından bir yerdə. İndi sözcə nədən gedir, su alsın burada orada, deyir ki, bu axsaqlar kim idi? Bu üzüyü verdi, bunu göndərdi, bax. Rezeti var burdur. Bu asaqlar kim bilir dedi, gəldi bundan aldı, mənə bu vərdi onu. Gəldi o asaqlar ona verəndə, orada bir qısa yeri qaldı, deyim sonunda. Sonra şundan asaqlar, sən kimsən mənə içindən?
İmam əlinin əmanəti var səndə. Məni səni yolla göndərir, sən bunu verirsən. Deyir, biz, mən bir başqa 7 nəfər adam idik biz. Deçək bundan qabağa 7 nəfər. Gəmimiz dəryada təlatümə düşdü. Gəmi batdı, gəldik də adaya düşdük. Dəryanın ortasında bir adaya 7 nəfərdir. Çıxış yolu yox deyiz dəryanın ortasında. Qaldı adada nə yemək var, nə içmək var, getdi. Acından yoldaşlarımız bir-bir başladı ölməyə. Biri öldü, ikisi öldü, üçü öldü, dördü öldü. Altı nə getdi, altısı öldü, baxdı, görür, tek mən qalmışam. Mən də öləcəm adını, yox, yemək yox, içmək qalmış içmək ortasında. Acından bir-bir. Dedim, olan ölüm gəlib, durduq, başladım Allaha yalvarmaya. Sonra dedim, başladım peyrəmbərləri çağırmaya. Nə qədə peyrəmbər adı verirlər? Adəm, İbrahim, Davud, İsmail. Hansı peyğəmbərlər bir Allahın bəxti, bəxti, bəxti. Gümanım gələn tanıdığım peyğəmbərlərin xatırı gördüm ki, kömək yox. Gəldim axirə zaman peyğəmbərə Həzrət Məhəmmədə. Ona da and verdim Allahı ki, mənə üçün onun xatirindən köməyimə göndərməyib. Bir xəbər oldu, oturdum belə, birdən yadıma düşdü ki, bu müsəlmanlarda belə bir qayda var ki, çetinə düşəndə belə ya Əli mədəd deyərlər. Ya Əli mədəd deyərlər, bu iki nadi Əli gəlməsələrə zahib ya Əli mədəd. Ya Əli, Əli köməyə çağırlar, bu düşdü. Qalqdım ayağı, bir bağ qurban edildim ki, bu Əli ki var mı çağırırlar, müşkülə düşəndə ağır, düşəndə ağır. Biz arada belə Əli kimdir. Əlidir dövləti varım. Əlidir məhkəməsi ağır. O mənə dindir, onu görür ya bu şeylər, ona görür. Hər ikisini bilirəyə, həncə siz buna görə çağırsan. Ya əl, gördüm, suyun üstündə nə atdı, diyadı, peyda oldu. Üzünü qabı bir nəsə alacaq. Allahümme, səhələ Allahümme. At suyun üstündə diyadı, üzündə qab. Qadır belə əlindir, siz kimsindir, sən kimi çağırdın, dedi, əliyini, ne istəyirsə əliyidən sən. Dedi, burdan xilas olmaq istəyirəm. Deyir, gördüm, atın tərkindən ip var əlindir, ipi dolandırdı, at dedi, tutma ipdən. Tutdum ilk ben, dedi yuh gözüm, buna deyilə ismə əzəm, teyyül əz, teyyül zəman, teyyül zəkan. Yuh gözlərini göndür, ne istəyirsən mənlə, evimi, evimdə olur mən, bir aç gözlər, bir anda oldu ya. Aç gözlər, açıb gördüm evimi qabağında. Deyir, deyir, mən gördüm onu mənə, dedi, övün dedi hər. Gördüm bir minnətdarlıq edin, deyin, bir də üzücüm var idi qiymətli. Üzücüm, həm üzücüm ya. Dedim ona çox sağaq, üzüyü uzatdım ona, oğuzuna, aldı məndən, üzüyü aldı. Nə qədər mənim əlimdə idi, misal üçün onun qiyməti 10 min idi, misal dirəm mən onu. Qiyməti misal bildirir ki, 50 min idi, hər iki əlimin əlimi oturdu, oldu qiyməti bunun qiymətsiz, milyar. 2 milyar oldu da, imamın əlimdə idi. Gördüm, aldı məndən, yenə qeytərdi mənə. Ürəyimə keçdi ki, nəsib qeytərsə, hədiyyəni qeytərməzlər axı, mən hədiyyə verdim sən, mənə necaf verdim. Dedi, yox, mən qeytərmirəm, bu mənimdir, səndə əmanət. Mənə lazım olsa adam var, göndərəcəm mənə sən adamı. Bu, həmin o adamı onun üçün göndər, həmin adam idi. Əli kimdir, Əli bir neymətdir. Əli mövladır, Əli böyük bir neymətdir. Ona görə mən Peyğəmbər İslam olur ki, mən qutum ola, fəliyyum ola. Mən hər gün arasıyam, Əli bunlar olsun. O söz ki, bu, Əmir Eyhsəlamın haqqında bu gözəl necətdə oxuduz mənəmsindən, şövbüzdən bunu, gəl şahar, sən mən gözüm sənə axtarır. Siz bunu asmasın, şahit üstün mərdən atsın, başqa qapıya bunu qoymuz yerəcək. Kes görür bunu. Bak, bu nöqtə ilə zərdən, Allah sizin vücudunuzu bir fəvaz. Mən belə çoxdan səni görmürəm. Əzi ürəyim çox istəyirsən. Bu ki, ürəyinə oxuysan, həm qərbə, eş oxuysan, mən də bir hərdan mühizə eləndə deyil, ala bu dərdi kişi çıxın özündən belə topaq atdı, bu mənim özümdə asıdır. Və bu da təyin ötürüm məni. Bu eş başqa şeydir. Dedi, birdən çoxdan səni mən görmürəm, rastlaşımın itibar, mən də özümdə çox gelmirəm. Kətdən qılara çox çıxmıram. Tek-tek olursun, amma sənin əmanətlərin var məndə, hə? Həqiqə gözünəsən. O biri, hələ bu söhbət ki, əmirlərin önündən gedir, gəl bələ. Qoy, uşaqlar da görsün, bu İmam Əlinin... Bu nə olur, işlə bir bu. İmam Əli Əleyhisselamın adına olan bir kitabdır. Bilmirəm, səndə var mı bunlar, yoxdur. Aha, işsə olun. Ədir-ıxum həqiqətlərdir. Bu bir şəkil var, mənim həyatımdır.
Ama sende bu şekilde Peygamberler Aleyhisselam'ı ben kuntum oğlan ve her zaman yüm oğlu atıyorum. Buyurun sen oğlum İmam Aleyhisselam'ın hakkında o hansı kendikum hadiyetleri bir topludur. Ben öyle gördüm, burada sen ben geçip namazı evde kıldım, kitapta kıldım ki bilmem sende yok mu kitaptan. Kötürüp geldim, bunu sana hediye verdim. Sonra Erap tutar bizi. Benim hediyelerim davamda olur. Bir kısa mazandırana varacağım her günde. Ben de olayım ama ben hediye bilsin. Bir kısa. Bu da emrilerime şeyler basmadır. Bir tane zibimden gelecek. Bu da... Acaba bu İmam Ali'ye ait diyorum. Mehmet Erap bakışıyor ait. Bir de mazandırana sakin hafta bakarsın onda sana inşallah. Allah aldırır. Bak buna bak. Afiyet et. Allah'a emanet olun. Biz kazandılar Ferendi. İmam Ali Habibi. Çok sağ ol. Teşekkür ederim. Ali'yi sevmenin bir tane şartı var. Kim Ali adını taşıyıp ve onu müsbet doğruldursa onu da sevmeriz. Onu meyrazda Allah diye peygamber. Bu İmam Ali Habibi pehlivandı mazandıran falan. Özü de İmam Hazret Ali'nin aşığıdır. Ben onunla iki defa üç defa görüşmüşüm. Bir de o boksiyon Muhammed Ali. O ki kafsız kedeydi. Kabul edin İslam'ı. Sual verirler ona ki dünyada 124 bin peygamber var. Ne? Muhammed peygamberin bildik ki adını götürürse İslam'ı. 124 bin peygamber var. Bunlardan birini götüreydi Muhammed'den sonra. Mesela Muhammed Davud, Muhammed İbrahim. Ne için Ali'ni götürmeyi de fikrin ödü. Deyip ona göre ki Muhammed'den sonra ikinci kamil numunevi insan Ali'dir. Onu ben öğrenmişim, tertip bilirim. Peygamberin canişiğinidir. Biz deyip buraya, Ali'yü veliyullah var, her şey var. Ali'yü veliyullah yoktu, elimiz boş olan. Bugün Ali'yü veliyullah var. Çok sağ olun, var olun. Azərbaycanımızın klasik ədəbiyyatını yaşayıb və yaşanan Azərbaycanımızın fəxri, fəxarəti göz alınmışlarla Hacı Arif Qızılovalı Rusu Mənsulunu yavrum. Sağdışımızın gözü aydın olsun. Her yer görürüm, sağdış görürüm. Sen her yerde sağdış görürüm. Həvəsli sənsin. Hamının gözü aydın olsun. Əslində, çünki bir müsəlman deyim, müsəlman kimi dünyaya ədəm basacaq, bir müsəlmanın sayı artacaq dünyada. Nə xoş bizim halımıza, nə xoş İslamın halına. Gözümüz aydın olsun. O gün olsun, inşallah böyük oyuna gələk. Cəmi oraya arzulayanların qapısında şaqlıq olsun. Mən bu sözünə o qədər yorğunam ki, heç nə bilməm, bilməm, düz danışıram, cümlələri də sən bax, düz oturmuşsan. Redaktor eləyirəm. Bütün Abşeronu qədəm-qədəm gezirik bu neçə gündür. Gezirik deyəndə ki, mən hər il onsuz da Neymə-i Şəhvan qeyd olunur, məvludlar qeyd olunur Şəhvan ayında ki, amma bu ilki kimi mən rast gəlməyim məndə. Bu cür təntənə ilə və böyük miqyasla qeyd olunub. Bayramımız mübarək olsun, mövcudumuz mübarək olsun. Bu gün olsun ki, o ədalət, o zərif addımları ilə qədəm qılsın bu yer üzünə və o necə deyərlər, damında qalmış əlləri, ətəklərdə qalmış əlləri sevilmişsin. O qədər gözəl sözlər dedilər ki, bu insanlar təqdim edilər bizim özləri gözəldilər, qəlblərinin gözəllikləri üzlərinə vurub, üzlərindən dillərinə, bizim üçün qəşəng sözlər deyirlər. Həz Sultan mən gələndən bütün yol boyu da eşitmişəm, danışırdım maşallah, hədiyələri nə idi, azançı şeylərini oxudur. Mən təbrik edirəm sizi, canlı dildən. Belə bilirəm ki, bir kütnəvə var. Hələ sən sağdış kimi 5-6 il burada olacaqsən hələ. Mən tez-tez olsa davada keçirsən. Sonra da bulan böyük toylarına inşallah qismət etsin. Orada da... Mərhaba, sənə toyundur sağdış. Ha, sağ ol. Mənəsə,
Daha deyə bilmirəm, mən deyə bilmirəm. Həvəsdir. Həvəs yaxşı şeydir. Bir yerə qədər yaxşı şeydir. Allah sənimizin kəndimizə, ölkəmizə çox görmüsün. Mən qədəm-qədəm gezirəm və ölkələri gezirəm, şəhərləri gezirəm, Azərbaycanın bu tərəfindən, o tərəfindən. Dostumdur, kəndimizin axundudur, sizin hamımızın əzizidir olduğuna görə demirəm ki, danışığından, özündən bilirsiniz ki, riya bizdən uzaqdır. Yəni, belə insanlar, belə kişilər az qalır. Bu cür həm dinə məhəbbətini qəlbində qorumsaqdır, həm də o cür çatdıra bilər. Yəni, sünnilik, bunu iş xatirinə eləyən, bu döyüm. O deyil, canı dildən, canına xanına oku, o cür adamdır. Allah can sağlığı versin sənə. Çox əziyyətlərdən, zülümlərdən çıxmışsan, keçib gəlmişsən. İnşallah ki, o ömrünün o pir çağını gözəl yaşayasan. Dəvələrin əhatəsində, bağların əhatəsində. Bunu bəlkə tanıdır, basılır. Etməsən, sidq ilə ünvan şəhərlərdən qapsın. Deyil mümkün, əsasən rövzəyi qızban qapsın. Əlidən istənicati odur abillərə yar, nə rəvadır yedi baqi, döyən adam qarşısında. Hər qapı həqqə yetirməzsən, axtar çətinin, yoxsa nəfs ilə nə var açmağı şeytan qarşısında. Aç bəsirət gözü, bir qapı açmazdan əzər, bu göz əlbəttə sənə göstərər rüqan qarşısında. Qoxda boyda bir əməl sahibisən, hökmüvə bax, güya bir mur eləyib fəd, Süleyman qapsın. Qətrədən ötürü nə dəvadır bu, bir dövrədə ki, dağıdır kafirin ümmanı müsəlman qapsın. Hər yerdə bu müsəlman qapsında davadır. Bir də müsəlman gördülər ki, burada yaşayır, qapsını da ot salırlar. Qətrədən ötürü, biz də qətrənin davasını edirik. Öz aramızda. Qətrədən ötürü nə dəvadır bu? Bir dövrədə ki, dağıdır kafərin ümmanı müsəlman qapsın, eşqin aləmdə əli eşqin deyilsə, nə üsal, boşuna min yol açıb bağlama hicran qapsın. Bu qapı üçün bir açar var ki, sədaqətdir adı, ki, gəl azadə açar, sirk ilə sultan qapsın. Canmışın, şəhb Nəcəf səmdinə göndər ağrı, qoy ziyarət eləsin, bir dəfə canlan qapsın. Bir də bir məqamı deyim, burada əyləşənlər hərisi bir ailədən gəlir. Ailənin başçısıdır, üzvüdür, gələcəkdə başçısı olacaq. Belə bir imam gələcək bizi xilas edəcək, deyirik. Bu deməkdir, hər sal yanda deyən. Sən hər alır, bu gün nəfsibə qalib gələ bilərsin, namusuna cavabdə qala bilərsin. Yedvə, yurduvə, bətənvə, bilmirəm, əqidəvə, dinvə sahib çıxmazdır. Bunu gözləyəcək, sən gəl, o gəl, qutazirinə oturum, elə deyə, hər şeydə bir-bir çıxsın əlindən. Yox. O, bəşəriyyət ixilas eləməyə gəl. Amma sən də öhdüvə düşən ixilas eləməli, sən özün də bir bugünkü zamanın sahibisən, kiçik sahibisən. Sən də bir təsir dairən var, qara gücün çatır, əlin çatır, sözün keçir. Orada da sən hakim ol gələn ki, o, necə deyələ, bu növrəni hazırlayaq biz. Güzgüyə eydir, nə surət düşsə rüsva görsənir. Kim görünmək eşqinə görsənsə, bica görsənir. Sünnətin ifratı, fəndin şöhrətin qoymuş geri, həşk bərfa olmamışdan, həşk bərfa görsənir. Ey ədalətdən, dəmadəmdən vuran şeytan pərəst, saxta insanlıq rəvan ütkündə əla görsün. Damcıya bir damcı gözlə baxmağın təsiri yox. Kim ona dərya gözü ilə baxsa, dərya görsün. Eşqdə tutmaqdan ötürü nə ətək var, nə yıxa. Birinə əlinə hissənəsən, qeyb yaxasından keçir. Birinə işin üçə ətəyindən qeyb tutarsan. Bu şahdır, bir ağadır, bir də yaxşı onunla yaxın. Yoxdur eşqdə belə şey. Bu aləmdə yoxdur belə şey. Bu, basardan deyil. Eşqdə tutmaqdan ötürü. Nə ətək var, nə yaxa. Hansı yandan baxsalar məcnuna leydar görsənir. Mən bu dünyanın nə vaxtdır salmışam gözdən könül. Harada mən görsən bilərəmsə.
orada dünya görsənlər. Arif, imandan keçib, mən eşqə məna vermişəm. Eşq, zahirdə əri, batında zəhra görsən. Allah'ın qarşısı.